hansı Allah xüsusi rəhm edir? Davud peyğəmbər bir cavanı görür. Görür, ölüm mələyi həmən cavana baxır. Və Davud peyğəmbər ölüm mələyinə sual edir. Yəni, baxmağının səbəbini soruşur. Həmən ölüm mələyi cavab verir ki, 7 gündən sonra, 1 həftədən sonra onun canını alacaq. Davud peyğəmbərin həmən cavanı ürəyi ağrıyır. Həmən cavanı çağırır, ona tövsiyə edir. Amma ona bir həftədən sonra bu dünyadan gedəcəksən, onu demir. Rəhm edir ona, tövsiyə verir və tövsiyənə əməl edir. Bir həftə keçir. Keçəndən sonra Davud peyğəmbər görür, xeyr, hələ də onun canını ölüm mələyi almayıb. Və özündə sual yaranır, necə ola bilər axı bu? Allahdan cavab gəlir, İnnəllahə Teala rəhiməhu bi rəhmətikə ləhu fəəxxərə fi əcəlihi səlasinə sənə. Davud, Allah rəhm elə dəmən cavana, sənin ona mərhəmətli olduğuna görə, sən ona mərhəmət göstərdin, rəhmətli oldun deyənə, Allah da ona rəhm elədi və 30 il ömrünə əlavə etdi Allah, sənin o rəhmətin və xatir, sənin o hörmət və xatir. Fikir verirsiniz, Allah da dostunun rəhməti nə qədər mühüm məsələlərdən biridir. Ona görə Allah dostları ilə gəlin, ünsiyyətimizi gözəlləşdirək, onların rəhmətini, onların mərhəmətini onlardan istəyək ki, onlar bizi dua etsinlər. Onlar bizə əllərin qaldırıb Allahdan nəsə istəsinlər. Onların etdiyi dua bizim haqqımızda rədd olmaz. Bu duanın birisi.